Ərzaq və dərmanları indiki sürətli qiymət artımından necə sığortalamaq olar? Bir aydan çoxdur ki, biz təklif verdik. Əlavə dəyər vergisi ərzaqa və dərmana 18% ilə deyil, cəmi 2% ilə tətbiq olunsun. Bunun nəticəsində müəyyən qədər cilovlamaq mümkündür inflyasiyanı. Amma hökumətin indiyə hələ bir dəfə münasibət bildirməyib. Ağzına su yığıb bu təklifimizə, bu ideyamıza münasibət bildirmir. Baxmayaraq ki, bütün nazirliklər, vergilər, gömrük, hamısı raport verirlər ki, qiymətlərin artması nəticəsində büdcəmizi artıqlaması ilə doldururuq. Yəni, sən bu inflyasiya, hökumət bu inflyasiyadan qazanır və bu artıq qazancdan imtina etmək istəmir. Amma insanlar daha da kasıblaşır bu inflyasiya nəticəsində. Necə olur ki, hökumət özünə zənginləşməyi və planı normadan artıq yerinə yetirməyi sıxışdırır? Çox acınacaqlı, çox əcaib bir vəziyyətdir. Bir daha xatırlatmaq istəyirəm. Respublikaçı Alternativ Partiyası olaraq konkret təklif vermişik və bu konkret təklifə hökumətin heç bir cavabı yoxdur. Qiymətlər isə o tutub yatmaqda davam edir.